Doğulduğu gündən imtina edilən körpə bugün xəstəxanada ölüb. 7 ay öncə Sumqayıt şəhərində doğum evlərindən birində oğlan uşağı dünyaya gətirən Aygün Kərimova öz körpəsindən imtina edib. Yeni doğulmuş oğlan uşağı bir müddət sonra uşaq xəstəxanasına köçürülüb. 7 aydan sonra bugün körpə xəstəxanada ölüb. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır.